Daxili İşlər Nazirliyi nümayəndələri tərəfindən narkotik vasitə və psixotrop maddələrin qanunsuz dövriyyəsi, həmçinin narkotik tərkibli bitkilərin kultivasiyası ilə məşğul olan şəxslərin aşkar edilərək məsuliyyətə cəlb edilmələri istiqamətində növbəti geniş miqyaslı əməliyyatlar həyata keçirilib. Nazirliyin Baş Narkotiklərlə Mübarizə İdarəsinə Kürçayının Ağda Şayonu Pirəzə kəndləri arasından keçən hissəsində yerləşən adada küllü miqdarda narkotik tərkibli bitkilərin kultivasiya edilməsi barədə əməliyyat məlumatı daxil olub. Baş İdarənin Bərdə Ağdaş rayon polis şöbələrinə əməkdaşlarla birgə həyata keçirdiyi əməliyyat-axtarış tədbirinin nəticəsində həmin adada narkotik vasitələrin kultivasiyası ilə məşğul olan Ağdaş sakinləri Tayfun Məmmədov və həmyərlisi Çingiz Məmmədov saxlanılıb. Adaya baxış zamanı həmin şəxslər tərəfindən kultivasiya edilən yaş kütləsi 12 ton 270 kq olan ümrlükdə 8227 ədəd çətənək olu, aqrotexniki qulluq vasitələri 3 ədəd elektrik generatoru, narkotik tərkibli bitkilərin suvarılmasında istifadə edilən 500 metr boru xətti, 10 kq gübrə, həmçinin iş üçün əhəmiyyət kəsb edən sayr vasitələr aşkar olunaraq götürülüb. Tayfun və Çingiz Məmmədovlar ifadələrində narkotik tərkibli bitkiləri bu ilin aprel ayında əktiklərini və inkişafı üçün xüsusi qulluq etdiklərini bildiriblər. Həmçinin əməliyyat tədbirlərinin davamı olaraq qeyd edilən adanın yaxınlığındakı digər adaya da baş idarənin əməkdaşları tərəfindən baxış keçirilib. Oradan xüsusi qulluq edilərlə yetişdirilmiş, çəkisi 8 ton 650 kq olan 5780 ədəd çatə kolu, həmçinin aqrotexniki qullu vasitələri və digər ləvazimatlar aşkar olunaraq götürülüb. Aşkar edilən çətənə bitkilərini kultivasiya etmiş şəxslərin tapılaraq məsuliyyət cəlb edilməsi istiqamətində baş idarəli əməliyyatlar tərəfindən keçirilən təxirə salınmaz əməliyyatlar zamanı Ağdaş rayonu Pirəzə kənd sakini olan daha 10 nəfər saxlanılaraq istintaqa təqdim edilib. Tədbir nəticəsində narkotik tərkibli bitkiləri kultivasiya etməkdə şübhəli bilinən Nahid Babayev, Hümbət Əməliyev, Nurlan Əməliyev, Sahil Əməliyev, Yadulla Əliyev, Rahiq Babayev, Şöhret Musaif Azad Məmmədov, Məmməd Əminov və Ədilxan Ədilov saxlanılıblar. Bu şəxslərin üzərində baxış zamanı əlavə olaraq qurdulmuş marixuana aşkar olaraq götürülüb. Qeyd edək ki, saxlanılan 12 nəfər şəxsin hər biri Ağdaşoyonu Pirəzə kənd sakinləridir və bir mütəşəkkil dəstənin üzvləridir. Onlar ifadələrində Kürçayında yerləşən adalardan narkotik tərkibli çatənəkolları əkdiklərini etiraf ediblər. Baş İdarənin əməkdaşlarının keçirdiyi sonuncu əməliyyatlar zamanı çəkisi 21 tona yaxın kultivasiya edilən ümumilikdə 14 min ədəd çatənəkolu qanunsuz dövrə dan çıxarılıb. Aşkar olunan faktlarla bağlı Cinayət Məcəlləsinin müxtəlif maddələri ilə cinayət işləri başlanılıb və saxlanılan şəxslərin hər biri tutularaq istintaqa cəlb olunublar. Cinayət işləri üzrə zəruri istintaq və əməliyyat tədbirləri davam etdirilir. Cinayət işləri üzrə zəruri istintaq və əməliyyat tədbirləri davam etdirilir.